Dostlar, bu günlərim bir dənə müştərimizə kompüter yığırıq. Kompüterimizin detalları isə hamısı buradadır. Ryzen AMD seriyamız var burada. 1600 seriyası. Kimdən çək. Qarabqası cırılıb, amma ki çelik kimidir. Ondan sonra Corsair'in Force serisindən bir dənə SSD'miz var. Ki bu SSD yəni 3 GB yazıb. Bu nə oldu bu? Force seriyamızdan, Corsair Force seriyamızdan bir M2 SSD'miz var. 240 GB. Ki bu SSD'miz 3 GB yazıb 1 GB oxuya bilir. Və əlbəttə ki Corsair'in Vantage serisindən bir dənə RAM-ımız var. 3200 MHz. Və anakart olaraq isə ucuz bir anakart istifadə edirik burada. Asus'un A320 AM4 dəstəkli. Demək olar ki AM4'ün hamısını dəstəkləyən bir anakartdır. Və bir də case'imiz var ki case'imiz isə Aircool'un bir ağ rəngdə bir sevdiyim rəngdə bir case'idir. İşığı yandırmaq olur mu? Yox, işığı ancaq quraşdırandan sonra. Mən biraz quraşdırmağa başlamışam videodan əvvəl və burada Game Max-ında isə burada 750 wattlıq 80 plus sertifikatlı bir bronz sertifikatlı bir titaniyamız var. Və bu qədər. Başqa da bir şeyimiz yoxdur. Artıq məncə yavaşdan yığmağa başlayaq. Hə, yığaq. Bəli. Yaxşı, ən birinci növbədə uşaqlar bir kompüteri yığmazdan qabaq ən birinci anakartdan başlayaq həmişə. Anakart bizim torpağımızdır. Elə bir ev tikəndə torpaqdan girmirsən. Bəli. Bu da elə bir şeydir. Baxaq, anakartımızı çıxaraq. Bəh. Təzə şeyin hissiyatı ayrı olur da. Təbii. Yəni burada təzə anakartımız var. Qara tonlu bir anakartdır. Burada isə korobkamızın içində back panelimiz var, case'e qoyduğumuz. Burada sənət. 2 dənə də burada şurubumuz var, yəni şey üçün, anakart üçün. Çox qoyublar, sağ olsunlar. Və 2 ədəd də SATA şnuru var, amma bizim kompüterdə SATA şnuru yoxdur. Yəni biz nə hard disk, nə də ayrı SSD taxacaq M2 ilə bu işi. Yəni mən özüm bunu belə təsərrüladım ki, sizə şey olsun. Hard diskin dövrü gedib də yəni. Hard diskin həm dövrü gedib, həm də şnuru azaldır. SATA şnurumun biri azalır. SATA power'ində biri yoxa çıxır. Blokumuzu geçək qoyaq. Bunun üzərində işləyək ki, cızılıb eləməsin. Bəli, bu belə. Gələn birinci M2 SSD-mizi ustanov eləyək. Baxaq bunu. Bu gözəllikdən açmağa. O qardaş kağızına da var. Bunun qaranti kağızı olmalıdır. Bunlar hamısı xaricdən gəlibdir deyə üstündə yaxşı göndəriblər. Bizdə alanda yəni bunlar verilmir üstündə, narahat olmayın. Oh, həqiqətən sənədi. Gözəlliyə baxın. Sadəlik gözəllikdir, buna deyiblər. Gördüyümüz kimi super bir M2. Super bir gün. M2'mizi yerinə nazikcə, hörmətli şəkildə taxaq. M2'mizi, bunun amma buna bir şey taxaram. Buradan şey, ən sevdiyim an təzə şeyləri çıxartmaqdır qutusunda. Prosesorumuz buradadır. Yəni AMD Ryzen 5. Ryzen 5 1600. 1600. Gördüyünüz kimi üstələ loqo göndəriblər ki, sağ olsunlar. Yapışdıracaq case'imizə. Və bir də kulyeri var təbii ki. AMD'nin bunu alan özüm kulyerisini almışam ki. Yaşadı da bunu alan. Bunu alan əlbəttə ki, gaming bir kompüter. Alan oynayar da bura. Baxaq ki, kulyerimiz necədir. AMD'nin öz sadə və AMD loqolu bir kulyeridir. Mənim xoşum gəlsə bu kulyerdən. Balaca və küçük və termopastası da və üzərində də termopastası gəlir ki, sonra rahatlıqla sambalı bir şeydir amma Intel-dəki kimi lapçı şeydir. Bu şurupları açıb çıxarmaq ki, bunu yerinə bağlayaq. Birinci növbədə prosesorumuzu sınıq eləyək. Loqomuzu qalsın, sonra vurarıq. Əsas loqodur qardaş. Bəli. Prosesorumuz şöyle
pinli prosesorlardan da biz ehtiyat olmalıyıq. Bunun uşaqlar üstündə 1000-dən çox pin olmalıdır. Yəni bir pin qırıldığı halda şey olur. Yararsız halda ehtiyatlı olmaq lazımdır. Yaxına gəl Hüseyn. Məsələn burada alt vermə yalan. İşığı yandı sən istəyirsən, işığın sönürdü. Tamam. Hə. İndi buradan baxaq görək. Deməli, iynənin üzü düşməlidir. Bu tərəfə deyəsən, düzdürmü? Yəni bu şəkildə qoyulacaqdır. Dəmirimizi açaq. Mən düz deyirəm Hüseyn. Burada da bunun yeri. Yoxsa sən yaxşı bilirsən, mən yalan deyirəm. AMD-lərdə biraz daha belirgin deyil, daha doğrusu. O cəhətdən biraz sevmirəm. Hə, düzdür. Yerinə oturdu. Dişləri yerinə oturdu və sonra da bağlayırıq səliqəli şəkildə. Çox. Prosesorumuz hazır. İndi bir Afrika götürək setimizdən. Ramı da sağ, ramı da qoymuşsan. Birinci bunu çıxarım, sonra qoşacağım. Cooler qoyanda iş olmasın. Yox, qoyacağım. İndi ramımızı taxaq. Gəl ramımızı da göstərmişdik. Corsair'in Ventus firması modelidir. 3200 MHz. Əfsanə ramdır həqiqətən. Bu arada M2-mizlə ramımız eyni firma oldu. Dəst oldu da elə deyək. Bir-birlərinə yəni mehriban. Və uşaqlar ramımızda pasif soyutma da var. Ki bu da önəmli şeylərdən biridir. Ramda nə qədər çalışsaq ki belə pasif soyutmalı bir RAM alsanız, orada daha çox soyur. Bax, buz kimidir bax. Əli vur Seyma bax, buz kimi. O dondarım. SS'lərdə də olur, yəni şey pasif soyutmalı. Yəni sonradan da alıb taxmaq olur üstünə SS'dən. Pərvizin SS'ində var. RAMlarda olan, amma mən bilən sonradan elə şey olmur taxmaq. Yox, olur. Olur ha. Kitləri var. Lazım deyilsə nasıl üstünə gələn hər zaman yetərli olur. Şu, ramımız taxıldı. Artıq coolerimizi taxa bilərik. Cooleri də gördüyünüz kimi super. Yəni indidən termopastanı batırdım. Bir damcı var mı? AMD'nin öz sənədindən sildim, hörmətli olsun. Deməli, bunu termopasta burada biraz da. Yox, ehtiyac yoxdur ya, yetər olacaqdır. Nə qədər bilməm bunu termopasta. Bu şunur məsələn, şunurun da yerini ayarlayaq. Deyək ki problem var. Üzərinə yazmayıb da. Hansı sistemdə? Mesela burada da biri var. Bu yəqin ki sistem fan yazıbsa da üstünə yazmıyorum. Bəyənmədim o cəhətdən. Asus Gigabyte-da hamısı daha rahat yazılır. Hə, oldu bəs. Oldu bəs. Sonra RAM-ımı çıxara bilərəm qardaşım. Bunda belə bir təhər qoysaq olar yəqin ki. Bura hazır, RAM-ımız hazır. Bir dənə bunu görək, bir dənə şurup sətimizdən görək. Buna bir şey çıxara bilərik mi? Buna bir uyğun bir. Həqiqətən anakartda olmağı qəşəng şeydir. Əlbəttə ki. Yəni bu arada Enivmi dediyimiz bir. Yəni biraz da bahalı anakart olsa, onların üstündən həm 2 dənə, 3 dənə SSD M2'ləri olur. 3 dənə olur. Bax var şeyin bax. Məsələn, bu şurup məncə daha yararlı şurupdur bura. Düzdürmü? Nəyə görə? Uzundur da bax. Uzun idi daha doğrusu. Hə, bir göydə saxlayırsan. Əlbəttə. Göydə saxlayacağam. Hə, mən bildim altına nəsə qoyub bağlayasan. Yox. Şurubu özün göydə saxlayacağam. Bəs sıxmalı deyilsən ki ona. Ehtiyac yoxdur. Sıxmalı deyiləm. Sıxsam qıraram axı, qorxuram. Bəs göydə qalmazsa problem yaşamayacaq yəqin ki. İndi bunu da səliqəli şəkildə
bağlamaq istəyirəm, amma bunun deyəsən ucunda şey yoxdur. Maqnit yoxdur. Ümumiyyətlə bu atverkaların hamısı maqnit adı ilə alırsan. Ana bax, heç birinin maqniti yoxdur. İndi biz buna bunda var. Görün, deyəsən bunda var. Hə, bu birisində var. Bundan bağlayaq. Bunu bağlayır. İndi. Hə. Baxaq görək. Tamam. Şu. Sözü de sen de şey eləmə də. Basit olsun. Hə, bəsdir. Yetər qədər. Çox da bunun çünki başqa yolu yoxdur. Tamam, belə. Bəyəndik. Burası hazır artıq gənclər. Artıq buranı yekunlaşırıq. Çünki artıq hər şeyimizi ustanovka elədik. İndi isə əsas məsələlərdən biri кейsimizin içinə ustanovka. Bunun üçün də bu stolumuzun üstünü yığışdıraq. Pauza ver istəsən bir dəvə yığışdıraq. Efsanevi GTX Palit. Arka fon müzik eləyirsən. 1660. Obisin gətir. Obisin neysə? Kişi də yanmayan olsun da bura. Yaxşı. Yəni sonra sizə sevgimi izah eləyim mən, amma sizə aşkı göstərə bilərəm. Yəni ki, çox böyük bir sevgidir. Baxın, eləyirsən o təzə cihazın yanıq illəri olmayır. İndi
Baxaq görək, hər şeyimiz işləyir. Bir dənə poveri vuraq. Hə, toku taxmamışam. Anakartımızın da burada tokun bağlamışıq. Bu arada anakartımız biraz işıqlı da. Aa, Oo. amma bir dənə sarı rəng işığı var. Alsın da. 1, 2, 3. tamam. Daha bu da işləyir. Amma bunlar hal-hazırda Bunlar şeydə. qoşulmadığı üçün tamam Yəni, olaraq. bu yeni video kartlarda gəlsər, əgər şey işləmirsə, video kartlar işləmirsə, istirahət rejimində olur. Artıq monitorumuza da TV-mizi zəhmət olmasa çəksin. Dəqiqən işıqlarını dəyişsən dəyişir. Hə, işıqlarımız da var məsələn. Buradan da yəni LED-lə RGB-yə qədər 14 dənə rəng dəstəkləyir. Rəng yalnız dəqiqən hər cür olur. Modları çoxdur içində. 14 maraqlı şeylər var. Bu da bizim Artıq BIOS-umuz açıldı. Burada bəzi ayarlar eləyəcəyik. Aynı sən burada ayar davam edirsən. Artıq bununla bağlı bir işimiz qalmır. Кейsi bölüm bağlayaq. İşləyə problem yox. Çünki zaten hər şeyi bağlamışıq da bir şey qalmır. Mən işıqlarını biraz dəyişim, xoşum gəlir. Sən onu qutdura, mən bunu bağlayayım. Ha, söndükcə olar, axırıncıymış elə. Yox, Belə axırıncı qalsın. deyil. Elə yeri var. Axırıncı deyil, ha. Axırıncı olsun yanında. Yeri var, sənin belə şeylər. Şu, keysimizi bağladıq. Bunu arkadaşlar şurupları niyə edin sən? Mən eləmədim, sən açdım, açmadım. Doğrudan ha? O görüb bir dəqiqə tutmayın, xahiş edirəm. Deyəcə də işığa baxıram. İşıq vaxtıdır məndə. İşığa baxıram, görmüş şeyə baxır. Rəng-bərəng ya, rəng-bərəng daha yaxşıdır. Rəng elə qoy qalsın. Zor şeydir sən. Zor cümlə olsun Amma qardaşım. işıq həqiqətən bu havanı çox dəyişir. Bəli. Ağ da qəşəngdir ha. Ağa, Qalsın belə. Yox. Yaxşı, birini saxla işimizə dönək. Bu qəşəng. Bu qəşəng. Millət axınsız deyəsən bu. Maşın gelir əvə, ya. Tamam, artıq BIOS-umuzda, artıq sistemin içində Anakartın işığını çəkim, yüngülvarı gözləmədiyimiz bir içindən işıq düzdür görsənmir, qıraqda sarı, yuxarıdan bax. yuxarıda dibdə. Buradan Qıraqda bax, bir şey var. buradan bax. Ha burada var, bir də bu biri dibdə də var. Bax çıxdı da oradan bir şey ya. Bütün fanlar işləyir. Sistemimiz hal-hazırda məsələn buradan da baxa bilərik, görək. CPU fanımızı falan görə bilir hamısı. Force baxın, məsələn bu qıraqda Force MP500 240 SSD-mizi, M2 SSD-miz də görülübdür. Buradan bir baxaq görək. Nə var, nə yox şeydə. Birinci növbədə RAM-ımızın sürəti 3200-ə qaldıraq. Ha. Performans modu 6'da qalsın. Bu zaten şey var imiş burada. Ama güclü bir sistem oldu. Canavar. Bunda yəni Aha, Windows'un özü. render xəstəsi oldu bu konser. Render üçün ucuz ama render. Sonra yəni da bir dənə format olur, sonra da sistem hazır bir konser. Sistemimizi zaten çəkdik. Bir dənə də buna ucuz bir dənə key alacağım. OM key, Windows key. Всё. Sistemimiz olacaq canavar kimi. Sonra bu qədərdir yəni. Bu qədərdir. Yəni baxın bir dənə də bizi çək. Mən də çəkdim sistemi. Buyur, bu sənsən. Əfsanəvi sistemlə bizi bir yerdə götür ki. Rəngi düşürəm Növbəti videolarımızda görüşmək üzrə. Bax, yavaşdan kulerlərdə növbəti şeydə də yəni. Videolarda görüşmək üzrə. Oyun kompüter sistemlərində, güclü kompüter sistemlərində görüşərik. Yenə başqa şeylərdə bilmək olmaz. Hələlik. Görüşürüz. Hey. Saxlayın.